Prezident İlham Əliyevin sərəncamı ilə ölümündən sonra Vətən Müharibəsi Qəhrəmanı medalı ilə təltif edilmiş Gizir Elyar Arifoğlu Vəliyevin ailəsinə həmin medal təqdim olunub. Təqdim etmə mərasimi Qobustan rayon icra hakimiyyətində baş tutub. Tədbirdə Qobustan rayon icra hakimiyyətinin başçısı, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Qobustan bölməsinin idarəsinin rəisi, Qobustan rayon prokuroru, polis şöbəsinin rəisi, şəhidin həyat yoldaşı və övladları iştirak ediblər. Tədbirdə şəhidlərimizin əziz xatirəsi yad edilib. Daha sonra şəhid Vətən Müharibəsi Qəhrəmanı Elyar Vəliyevin keçdiyi yoldan, göstərdiyi qəhrəmanlıqlardan söz açılıb. Vətən Müharibəsi Qəhrəmanı medalı Qobustan rayon icra hakimiyyətinin başçısı tərəfindən şəhidin oğluna təqdim olunub. Salam bir Hüseyin Vəliyev atasına həsr etdiyi şeirlə çıxış edib. Huzuri tutub bir qala bağlıdır, amalı dillərə bir dastan hadı fadəyim, mən Elyarın balasıyam. Şəhidin həyat yoldaşı Türkanə Vəliyeva onunla fəxr etdiyini bildirib. Qəhrəmanlar boşa qəhrəman olmurlar. Vətəni üçün, Azərbaycanı üçün qəhrəman oldular. Bugünkü gündə qəhrəmanlarımız da dəyərləndirirlər, şükür Allaha. İlk gündən belə bizə baxılıb. Elyar sağ olanda da vətənindən razı olub. Bugünkü gündə də razıyıq, heç nəyə razılığım yoxdur. Vətən sağ olsun. Qəhrəmanlar, yenə deyirəm, boşa qəhrəman olmurlar, vətəni için olur. Şükür Allaha, Elyar qorxmaz idi. Elyar igid idi, Elyar qəhrəman idi, qəhrəmanlığa layiq idi, layiqincə də devlətimiz onun dəyərini verdi. Düzdür, medalın iki yüzü var. Bir kədər, bir sevinç. Sevinirəm, amma yenə də birisi kədərdir. Amma şükür Allaha, o Elyar mənim başımı uca eləyib. Qeyd edək ki, Elyar Vəliyev 1991-ci ildə Qobustan rayonu Sədəf kəndində anadan olub. O, hərbi xidmətini xüsusi təyinatlı dəstənin tərkibində keçib. Daha sonra da həyatını hərbiyə həsr etmək qərarına gəlib. Azərbaycan ordusunun giziri olan Elyar Vəliyev, ərazi bütövlüyümüzün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Füzulinin, Cəbrayılın və Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. O, oktyabrın 19-da Qubadlı döyüşləri zamanı qəhrəman Ancasına şəhid olub.